Axşam-axşam bir dənə gözəl mənzil gəlmişəm çəkməyə. Dəyərli izləyicimiz, Xırdalanın tam mərkəzində Heydər Parkın aşağı hissəsində. Dəyərli izləyicimiz, bir nömrəli məktəbə yaxın bir ərazidə. 3 otaqlı, kupçalı. Giriş hissəsindən təqdimata başlayıram. Evə daxilində yerləşir burada sanitar qovşağı, bütün aksesuarlar quraşdırılıb. Tam qaydasında 3 otaqlı, kupçalı. Burada yerləşir uşaq yataq otağımız, əşyalı satılır. Bir dənə evdən çıxacaq. Bax buradan pəncərəsi öz həyətinə doğru baxır. Evdən bir dənə soyuducu, paltaryan maşın çıxacaq. Qalan hər bir şey evdə qalır. Sənəti isə kupça, təmirli, gözəl bir dənə mənzilimiz satılır. Heydər Parkın aşağısı. Burada yerləşir bizim gözəl yataq otağımız. Fərah evdir. E, Yel çəkən mənzildir, yerlər stipoldur, xanımlar və bəylər. 3 otaq. Burada yerləşir bizim gözəl qonaq otağımız. Xanımlar və bəylər, bu evi qaçırmayın. Qiymət şirin qiymət 112 min manatdır. Burada da yerləşir mətbəx, gördüyünüz kimi geniş, səliqəli mətbəxi var. Mətbəxdən də pəncərəsi öz həyətinə, məhəlləsinə doğru baxır. Heydər Parkına yaxın bir ərazi, icra hakimiyyətinə, bir nömrə məktəbə, dəyərli izləyicimiz, piyada məsafə, kupçalı, qiyməti isə şirin qiyməti 112 min manata. Leningrad proyekti dəyərli izləyicimiz, 6 mərtəbəli binanın yerləşir 3-cü mərtəbəsinə. Səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.